Biri task 1 deyil, biri isə task 2 hissəsi deyil. Bunlar arasında fərq necədir? Mən onu sizə bir dənə izah edeyim. Qiymətləndirilməsidir və sər və ilaxırda olan hamısını sizə deyəcəm. Normalda writing-də iki hissədə bal hesablanmağı belə olur ki, məsələn, deyək ki, sizin task 1 hissənizə examiner, məsələn, verdi 6 bal. Task 2 hissəsinə, məsələn, verdi 6, onda 5. Ta necə yoxlanılır? Bəs qiymət necə verilir axırda? İkinci hissə vurulur 2-yə. Bu da bərabərdir neçə qədər? 13. Üstə gəlinir birinci bal. O da eləyir neçə? 19. Tamam mı? Bunu da bölürlər 3-ə. Alınan cavabı bal kimi hesablayırlar. Və bəzi miflər var ki, writing task 1 daha az bal verir, task 2 daha çox bal verir, task 2-ni yazmaq lazımdır. Belə bir söz deyim. Əslində qayda ilə qanunla götürəndə belədir ki, bəli, bizə task 2 daha çox bal verir, biz task 2-nin üzərində daha çox oturmalıyıq. Amma bu bizə lüzum deyil ki, task 2 çox bal verir ilə oturmaya task 2 yazdım. Tələbələr olub ki, açıq deyəcəm də sizə. Task 2-ni yarıya qədər yazıb. Task 2-ni yarıya qədər. Amma task 1-in şotunu 6 alıb. Tam yaxşı yazıb deyə. Başa düşdünüz necə? Yəni ona görə də mənim sizə məsləhətim çalışın ki, biraz bu şeylərdə diqqətli olun. Yəni hər iki yazı vacibdir. Və task 1-də bizə examiner 150 sözlük yazı tapşırır. 150. Task 1, 150. Task 2-də isə 250. Tamam mı? İndi baxın. Burada belə bir məsələ var. Task 2 hissəsində olan bir yazı normalda 250, bu isə 150 söz götürür. Amma bir dənə də şeyi nəzərinizə çatdırın. Çalışın ki 170, maksimum 190 arası söz yazın. Məsələn, son dövr gördüyüm bəzi şeylər var. Bəzi tələbələrimdə bunu rast gəlmişəm və deyirəm də sizə. Çalışın ki, eləməyin. Bir də görürsünüz ki, 200-dən yuxarı yazırlar. Ümumiyyətlə, qəs qabağına X qoyuram, olmaz. Başa düşdünüz. Çünki 200-dən yuxarı yazanda o sizin 0,5 balınızı 100% kəsəcək. Bu həmçinin də task 2 deyə task 2 bölməsinə dairdir. Çalışın ki, burada da 270 90 arası. Çox uzağa getməyin, qəs. Ümumiyyətlə, bilirsiniz necədir? Məsələn, bir də görsən tələbələr deyir ki, mən 350-dən yuxarı söz yazdım. Olmaz. Çalışın verilən limitdən 20-30 söz yuxarı yazın. Tamam mı qəs? Çox yuxarı yazmayın. Yaxşı? Yaxşı. Okey mi? Bilmem. Aydın. Yaxşı. Hı? Bəli. Okey. Yəni çalışın ki limitdən ana keçməyin də qəs. Çünki bunlar həqiqətən də bal aparır. Yəni müşahidələrim də ola bilər. Kimsə deyə bilər ki, boş şeydir. Xeyr, valla boş şeydir. Mən müşahidələrimdir və müşahidələrim əsasında deyirəm. Çünki özləri də verir ki, söz limiti nə qədər yazılmalıdır. Yuxarıda da verirlər. Yəni 200-dən yuxarı yazmaq, bilirsiniz necədir? 150 dənə söz deyirsə, deməli onlar o qrafiki elə bir formatda hazırlayır ki, həqiqətən də 150 dənə yazdım, pis yox, problem yoxdur. Məsələn, belə deyim, bax, task 2 növündə bizim 7 dənə növümüz var. Əqri-cəqri növləridir. Sonra apenin tipli esselərdir. Sonra rahat tiplərdən biri üstünlüklər, mənfiliklərdir. Bunun outweigh tipləri də var. Tamam mı? Problem and solution hissəsidir. Sonra. Cause and effect bölməsidir. Daha sonra isə bunun özü də bölünür. Two part, ikili hissələrə bölünür. Yəni bu faylda hər şeyi vermişəm. İndi keçdiyizən də atacağım qrupa. Bu task 2 bölməsidir, guys. Bəs task 1 bölməsində nə verir? Task 1 bölməsində isə bizə qrafikləri təqdim edir. Birinci dərs sırf praktiki dərs deyil. Birinci dərs sadə praktiki dərs sayılır da, belə deyim. Burada sırf ifadələr var ki, hansı ki siz task 1 hissəsində istifadə edə bilərsiniz. Tamam mı? Sırf Bəli, task 1 bölməsində. Məsələn, fikir verin. Müəyyən ifadələrdir ki, həqiqətən də bunların hamısı özə qabağında bir şeylərlə vermişəm.
ifadelerine. Tamam mı? Yani bu ifadeleri sadece oxumaq lazımdır. Çünkü her şeyi izahını vermişim diye bunları çok da derinliğine varmak istemiyorum. Esas grafikler üzerinde gösteririm. Başa düştünüz. İndi bugün başlamak istedim task 1 hissesinden. Task 1'den hiç söz oldu guys. 150. 150. Yani. 150 ifade. 150 söz ne demektir? Yani biz hardasa yazacağı 150. Virgül de Yok aitti oraya. Virgül. yok. Yok Nişan. yok Yok. yok yok Yok. yok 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 hiç hacet yok. Virgül'ün orada ne işi var abi? Ama artikallara ait. Ha, Aslında iyi artikıllara kullanır. aitti. Artikılların hamısı aitti ona guys. Artikel bağlayıcılar. Nice? Particle O hiç abi, onlar hamısı aitti. Onların hiç problem yoktu. Onlar aitti ona. Mesela. Guys, indi fikir verin. Başlayalım. Birinci hissede ne görürsünüz? Bize bir line graph adlı bir task verildi. Tamam mı? Guys, line mənasını bilirsiniz. Ne demeydi? hattı hattı Xətti. Xətti. hattı Nice. graf. Bəli. Xətti qraflar. Line deyəndə ağla ilk gələn söz xətt mənası gəlir. Burada belə verilir ki, bu heç, bunu özüm yazmışam baba, buna fikir verməyin hələ ki. Bunu özüm yazmışam, izah edəcəm niyə yazmışam. Birinci hissədə bizə bir şərt verilir, tamam mı? Daha sonra isə bir qrafikimiz olur. Okey mi guys? Bəli. Guys, birinci qrafikdə nə verir? Ləman oxu. Müəllim, hansı hissəni? Bax, bu hissəni. Okay. The graph below shows the household recycling rates in three different countries between 2005 and 2015. Ne dedi? Bir aşağıdaki graf 2005 ve 2015. iller arasındaki 3 farkı gösterir. Yok. Household recycling tullantıların Yeniden tullantı. evlere bırakılması Evet. faizini 3 farklı ölçüde gösterir. Düzdür. Evet. Bu bizim neyimiz sayılır? İntromuz. Grafikler normalde intro hissesi. İntro ile oradan götüreceği yok sözümüzde. Yok diyelim abi. Body 1. Bir de body 2 hissesi ayrı ve yatta saklayın guys. Burada conclusion yoktu. Konklusyon noktası. Guys bakın. Bu introduction'dı. Bak, bu verilen şer introduction'da. Introduction neyince olur? Introduction'ı paraphrasing gelirdi. Yes. Paraphrasing ne dedi guys? Sözü Sözü cümlen değiştirir. sonlandırmak. Aha. İndi gəlin bir dənə şey eləyelim. Paraphrasing edən zaman mənim sizə kısa konkret fast tricklerim var. Onları yadda saxlayın. Çox köməyinizə çatacak guys. Birinci etapta bu sualları niyə yazmışam? Biz bu suallara cevap veren sözleri burada değişeceğiz. Mesela, gəlin başlayalım. Bir-bir izah edelim. Elə graf hissəsi var ya, graf sözü. Onun yanına Ekran. yazsam, the line graph. Düzdür, guys. Şu olsun Yadda mesela saxlayın. yüz Qulaqsın. Bu below sözü var ha, bu başa bəla sözü. Bu below sözünü ümumiyyətlə yazıdan çıxarmalısınız həmişəlik. Başa düşdünüz. Task 1-lərdə. Introduction hissəsində below sözünü verməli deyilsiniz. Bilirsiniz onu. kötü. Ben Niyə vermirsiniz ki? Çünki bilmiyorum. o introduction olmadı. Hı? Onun pozor, onun çerçevesinin pozor. Çünkü biz aşağıda yazımızda grafi göstermiyor ya. Yani onlar bize grafi verip biz orada aşağıda graf vermeyeceğiz. Biz aşağıda grafik vermiyoruz. Çünkü bizim grafikimiz aşağıda olarak gösterilmiyor. Ve below sözünü oraya atmamızdan elə bunu bir növ yaxşı mənada, yox pis mənada çaşdırmış oldu. İndi gəldik. Show'nu necə dəyişə bilərəm? Çox rahat bir ifadə ilə.
Depicts. O da Bir olabilir. tanesi. Depicts olar. Illustrates Indicates olar. Illustrates olar. Indicates geldi. What to announce ise cevap verir burada. The household or depicts. recycling rates. Guys, indi bunu necə dəyişə bilərik? Bəzən deyirlər ki, müəllim, hər şey dəyişilməlidir. Deyirəm, yox. Əslində, Yox. qrafikin hər... Necə? Məsələn, bu isə məncə dəyişilməli deyil. Məsələn, mən bunu belə dəyişərdim. Sadəcə rate-i dəyişirəm, önə gətirirəm. Gördünüz? Belə bir formatda, guys. Aydın oldu bu. Bəli. Baxın, guys, burada əsasən nə deyim? Below sözü ümumiyyətlə həmcəli çıxır. Fail, show və yaxud da başqası veriləcəksə o dəyişilməlidir. Ondan sonraki hissələrə gələndə də hər şey, ümumiyyətlə parafrazingdə hər bir sözü dəyişməyiniz sizin üçün ziyandır. Çünki belə deyim də qəsdim, normalda o sizə elə də bir güclü bal verməyəcək. O rol də desəm, yəni sözün biraz pisə, şitin şorunu çıxarmaq kimi bir şeydir. Əsasən biz gələcəkdə onun mətbəcəm qrupa yenə də materialları. Bizim necə deyim, strukturalarımız orada qalmalıdır. Əsas strukturaya dəyişməliyik. Məsələn, necə ki, burada yerini dəyişdim. Düzümü? Və household recycling-i hara gətirdim? Ofdan sonraki hissəyə, ofdan da əvvələ rating nəyə qoydum, guys? Sinonim nə qoydum? Düzü. Bəli. Allah köməyiniz olsun, guys. Sonra, müxtəlif ölkələrdə sözü var, bu. Bu hansı suala cavab verir? Veya. Biz elə çox rahat şəkildə, amma burada bir dənə nüans var. Mən onu sizə deyim. Yəni, belə tutmaq, kimsə sizə deyən deyil bunu. Əmin ola bilərsiniz. Çünki onlar incə məqamlarda izləmək lazımdır. Bəzi şeylər var, hələ onları, bəzi şeyləri onları dərsdən sonra atacağım sizə. Yadda saxlayın ki, ölkələrdə əgər 3 ölkədən artıq 4-cü, 5-ci ölkə adı varsa, ölkələri orada yazmağımızın xeyri yoxdur. Tamam mı? 3 ölkəyə qədər limit var. Yazabilir. Yaza bilərsiniz, həm də ki, çox olmur. Amma 3 ölkədən artıq, 3-ə 4 ölkə oldu, ora uçurub, məsələn, mən indi bax yazıram ki, məsələn, məsələn, mən bu belə yazdım, düzdür. Amma əgər burada üçüncü ölkədən artıq bir ölkə olsaydı, mən önce bunun özünü parafrazing edəcəkdim. Bunun özünü parafrazing biz necə eləmək olar qəsi? Məsələn, sağ konkret belə yazıram. Məsələn, müxtəlif ölkələrdə sözü deyil. Belə yaza bilərdim, amma üç ölkədən artıq deyil deyə mən neynədim? Elə özünü orada saxladım. Yəni, ölkələrin adını sıraladım. İllər. Nəyə cavab verir? When sualına. Düzdür, guys. İndi Bəli. fikir verin. Burada belə bir xırda bir nüans var. Mən bu xırda nüansı sizə göstərmək istəyirəm. Əslində biz dədə babadan öyrənəndə köhnə dediyim hər il IELTS yenilənir də biraz elə bir yeni-yeni şeylər qatır. Məsələn, 2016-2018-ci illərdə IELTS-də məsələn ən çox məşhur cümlə belə idi ki, between ifadəsindən verilibsə siz onu from-la qaytarmalısınız. Amma bunlar sadədir, guys. Bu hamının bildiyi bir şeydir. Tamam mı? Yəni hamı onu bilir. Yəni biz biraz hamının bilmədiyi şeylərə baxmalıyıq, düzdürmü? Onun üçün neyləyəcəyik? Mən belə bir ifadədən istifadə edirəm. Yerdəyiz. Bu var ha. In the years of. Görürsünüz bu ifadəni. Bu ifadə Ben. ən çox sevdiğim ifadədir və 9 ballıq ifadədir. 9 ballıq. Okay mi, guys? Ben. Bəs aydın olduğu bura qədər. Ben. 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 Aydın olmayan nəsə varsa deyin. Problem yoxdur, izah edəcəm. Yəni bu belə bir şey kimi sorulur. Bu izahatda ona izahat ehtiyac yoxdur. Yəni qəs açıq deyim sizə. Yəni hər şeyi detallı şəkildə mən sizə vermiş oldum. Sadəcə qalıb onu Aydınlan. praktika ilə yavaş-yavaş gətirmək. Bəs birinci hissə getdi. Gəldi ikinci hissəyə. İkinci hissə bizim overall hissəmizdir. Overall hissəsinə baxmaq üçün əvvəl birinci qrafika baxmaq lazımdır. Qrafikin hər ili görürsüz də 2-2 ayrılıb. 5-dən 7-yə, 7-dən 9-a, 11-dən 13-ə, 15-dən 17-yə. Düzdürmü? Yox, ayrılıb. Estağfurullah, 15-də qalıb elə. On üstün Guys. on Hi guys. Ben. İndi
3'ü verin buna. İndi buna fikir verin. Ne gelsin? Bak bunu necə gidəcəyik biz sizce? Burada overall hissəsində, yəni mən bildiyim odur ki, çox zaman ya yəni baxırlar qrafikdəki harda increase olub və yaxud da decrease olub da ən yuxarı, ən pik nöqtələr belə deyim də onları götürürlər məsələn. Amma burada məsələn faiz falan bunları detala girmək lazım deyil. Yəni Overall'da rəqəm bəli. falan göstərilməli deyil. Onu bilirəm mi? Overall'da ümumiyyətlə biz faizə falan girmirik. Gəl. Bəli. Overall'da biz faizlə işimiz yoxdur. Okey mi? Məsələn, bu qrafikdə bilmirəm indi düz deyirəm yoxsa yox. Fikrimi deyə bilərəm. Deyin. Niyə demirsiniz ki? Məsələn, burada üçünün kəsişməsi kimi götürmək olar. Onlar məsələn Fransa ilə UK bir 40% də birləşir. Məsələn, 2009-cu ildə təxminən Overall'da. 2019-a aiddir. Yəni belə Overall'da. bunları gör. Bəli. Overall'da biz əsasən belə deyim də, ümumi gediş nöqtələrini göstəririk ki, məsələn, iki dənə UK və Germany ümumi qalxıb, düzdürmü? Amma Fransa'da nə baş verib? Düşüş. Düşüş baş verib, düzü. Evet. Yəni biz əsasən bunu verməyimiz daha doğru olar, gəlsin, düzdürmü? Yəni, belə bir söz deyim də sizə. Əslində sizin dediyiniz də düzdür ha. Yəni o səhv deyil. Amma mən belə düşünürəm ki, əslində biz bunu bu formatda vermiş olsaydıq, yəni ümumi baxışdan da o məncə daha nəticədə uyğun olardı qəsd. Çünki sizin dediyiniz sizə var deyə Üfət xan. O O body de verə bilər hə, yəni onlar ona. ücret body-də bizə hər Ha, kömək olmuş olacaq. bildim. Hə, onlar Bildim ücret ha. badilərdə kömək olacaq yəni. Ondan əmin ola bilərsiniz. Tamam mı? Başa düşdüm. Okey. Oldu mu? Narahat olun. Əcəb edirsiniz. Niyə narahat? Heç bir problem deyil. Bəs, indi gəldiyi əsas məsələlərdən birinə. İndi baxaq. Bizim iki dənə qrafikimiz artandı. Yəni, bu overall'da artan kimi göstəriləcək. Fransa düşəndir. Bəzən deyirlər ki, Məli, Fransa düşməyib baxır. Deyirəm, niyə düşməyib ki? Baxın, 50 ilə başlayıb, düşüb neçəyə? 30'a, sonra qalxıb 40'a. Biz əvvəl və sona baxanda, məsələn, əvvəl 50 ilə başlayan qrafik sonda neçə ilə bitib? 40 ilə. Bu düşən Evet. sayılır, düzdürmü? Amma bu Almanya 20%-dən başlayıb bitib 60'a yaxın olan faizlə, UK isə 35%-dən başlayıb qalxıb 60'dan hətta biraz yuxarı. Deməli, bizim overall-da neyləyəcəyik? Overall hissəsində faiz göstərilmədən ili göstərə bilərik. Sadəcə və sadəcə nə verəcəyi? Ümumi qalxış bitiş nöqtələrini. Baxaq indi. Overall hissəsini oxuya bilərik. Sən tam oxuyun. The next step is to write an overall ümumi oxuyayım yoxsa bu qaraladığınız yeri? Yox, overall. Ha, Üzürsən. okay. Əgər də bunu oxumayın. Overall oxuyun. Olsa izah elədiyim şeydir. Yəni eyni şeydir, guys. Ha, okay. Overall, the recycling rates of the UK and Germany show the steady but significant rise over the period, while the percentage of recycled waste in France experienced a downward trend. Ne dedi? The şey overall recycling Azerbaycan'da tercüme edemedim. Recycling yani Ev geri dönüş tuvaletlerinin de. yerine emlak bırakılması, ev Ha. tuvaletlerinin emlak olması faizi Ha. UK ve UK ve Germany'de gen Almanya'da rise olub, yəni qalxıb bütün periyod ərzində aha. Fransa isə düşmə olarkən düşüş olarkən Almanya və UK-də qalxış olub. Bəlkə düzgün tərcümə eləyə. Mən tərcümədə biraz pisəm, mən tərcümə eləyə bilmirəm Narahat ama. olun. Tərcümə nə deyir ki, bizim həmişə bir dənə sözü var və Azərbaycan İngilizin tərcümələri həmişə bir yerdə dirənir. Gəlin baxalım, gəlsin. Narahat olun, can sağlığı. Bu ne deməkdir? Problem yoxdur ki. Bu nədir? Bu bir ifadədir, düzü cümlədir. Deyir ki, UK və Germany'də stayed olub, amma period ərzində mühüm bir nə olub?
Artış geydi onu. Çiriyenin yavaş yavaş geydi ama sonra kalkıp da düzdü mü gayet? Ben Gökyede de sonra straşı baş verip. Ama değil. Fransa'nın değil. Faizi ise düşmemiş adı onu Fransa faizinde. Bu iki ifade var ha. Bunlar sizin en yakın dostunuz olacak. Okey mi? Evet. Başlıyoruz. Ben mi? Tabii yoktu şey. Problem var guys. Varsa halledeyim. Ben. Hayır Ben. yok. Ben. Guys. Yani biraz iyi zaten. Burada en esas mesele grafikin doğru düzgün yerine oturması meselesi. Yani en vacip işimiz, en vacip işimiz bizim faiz göstermeyi yok. Ümumi bakıştı. Kalkan ve düşüş xəttlərini müşahidə eləməkdir. Bu ifadələr isə müşahidə olmaq sözüdür və çox gözəldir. Ümumiyyətlə bu məsələn baxın, bir də yadda saxlayın ki, while-la overall-u ayırmaq çox gözəl bir şeydir. Çünki bizə həmçində artıq bal verəcək. Məsələn, bunun özü rahat, yəni normal bir beynini ekzamləyir, 7-5-dən 8-dən aşağı bu bal verməz bu overall. Çünki bizim necə deyil, bizim tələbələrin ən böyük problemi nədir? Elə bilirlər ki, elə əşi, fərqli ifadələr istifadə elədim, bal verəcək. Fərqli yox, əgər. Rahat və səlis yazın, səssiz yazın. Ekzamin önümə həmişə bal verəcək. Mənim bir tələbə var idi, indi adını çəkməyəcəm. İndi özü ayrıca müəllim kimi işləyir, xaricdə. Overall, online dərs deyir, xaricdə yaşayır. Deməli, 2021-in söhbəti də harcısa. Noyabr ayında imtihan verdim. Noyabr, dekabr imtihanları həmişə çətin imtihanlar dövrüdür, harcısa belə sayılır. Təxmin olaraq. İnanırsınız, gəlsin. Yazısına baxsaydınız, deyərdiniz ki, müəllim, onun yazısı hardasa verər də, yəni bir 6-6-5 də ümumi overall onun ala biləcəyi 6-5 olar, heç o alsa. Amma həmin insan getdi 7 bal aldı writing-dən. Halbuki özünüz də bilirsiniz ki, bir, bu sahədə olan şəxslərin özləri də bilir ki, son 6 ay, 7 ay, son 1 ildir ki, ekzamenerlər Azərbaycanda writing-lərdə biraz balı stabil saxlayırlar. Necə? Fikir verirsiniz, writing-dən 7 alanlar da olur hətta, 7-5 alanlar da olur hətta, tələbələrdən söhbət gedir ha. Amma 2021-də 75 rating görərdik. Redki halda görə bilərdik. 7-nin özünü belə. O tələbənin 7 bal almasının yeganə səbəbi səhvsiz yazı idi. Səhv olmadan yazmışdı. Başa düşdün? Bir dənə də olsun səhvi yox idi qəs yazıda. Mən əminəm ondan. Çünki axır 4-5 dənə yazısını yoxladı. Fikir verin ki, bunlar writing-in sınağından 6 bal almışdı imtahandan bir həftə qabaq. Və orada pul verdi, elə bir ekzamenlərin biri yoxlanmışdı. Harsa 20 50 dolar. Harsa belə vermişdi də 50 dolara 2 dənə yazı. Amma çox detallı yoxlanış idi. Və o səhvlərin üzərindən biz onu düzəltdik. İnanın siz, yəni 7 bal aldı. Onun ratingləri durur kompüterdə. Tapsam göndərərəm sizə. Yəni yazın, çalışın səhvsiz yazın. Heç vaxt səhvsiz yazı aşağı bal almayacaq. Mən neçə dəfə fikirləmişəm. Ən zəif tələbələr belə səhvsiz yazıb sadə cümlələrlə rahat bal ala bilərlər. Əsas məsələ oradakı məğzi düzgün çatdırmadır. Amma fərqli cümlə növlərindən istifadə edərək əlbəttə ki daha yüksək bal ala bilərsiniz. Onlar da ki qismət məsələsi. Qismət olsa verəcəm, olmasa yenə də verəcəm. Qəs, ikinci hissədə nə gəlir? Bak. Badilərimiz. Mən birinci hissədə sizi narahat eləmək istəmirəm. Siz 3 dəqiqə müddətində bu badiləri oxuyun. Bunun nöqtə vergülünə qədər sizə izah edəcəm, qəs. Yaxşı mı? Yaxşı mı?
Qaysı nə başa düşdünüz? Müəllim, burada artıq daha detallı izah eləyib. Hər ili verib qaysı orada. Necə müəllim? Hər ili təsvir eləyib mi? Demək olar. Xeyr. Yox. Hər ili təsvir eləmir. Məsələn, fikir verin. Mən həmişə deyirəm. Məsələn, birinci badədə artanları verirsinizsə, artan fiquru iki dənə deyil. Məsələn, iki dənə fiquru təsvir edəcəksiniz. Onların ilk ildə neçə faiz olduğunu verməlisiniz. Bildiyiniz o cümləni nəyə görə deyirəm? Yəni, ilk ildə neçə faiz olduğu birinci qrafikin içərisində olan. Məsələn, artanımız neçə dənədir? İki ədəd. UK və nə? Germany. Cömlü. Bunların başlayıb təsvir eləməyəcəksiniz. Qəs. Bunların artışlarını nəyəcəksiniz? Birinci ildə verməlisiniz ki, neçə ildə neçə faizdən başlayıb. UK və German neçə faizdən başlayıb təxminən? 35 və ya 20. Burada təxmini sözü var. Görürsünüz. Guys. Ben. O niyə görə verilib orada? Konkret değil de, dakika değil ona göre. Aysa. Konkret değil. O sebepten. İndi fikir verin. Birinci nə dedi? Bunların faizi 2005-ci ildə, yəni ilk ildə neçə faiz olub? 2005-də. 20 və təxminən nə? 35 faiz. Sonra başlayıb neyinə məyəqəz? Almanya reytini. Bəzən tələbələr deyir ki, müəllim, Almanya elə bir yola verir, baxı bu. Deyirəm, niyə? Deyir ki, məsələn, bir cümlə ilə qurtardı da onu. Bir cümlə ilə. Məsələn, Almanya reytini neyini deyir? Periyod ərzində sürəti şəkildə qalxıb, düzü Və Fransanın reytini 2009-cu ildə ötüb və 60% çatıb. Qəs gəlin indi onu incələyəyim. Deməli cümlədə nə dedi? Birinci cümlədə faizini göstərdi. Sonra başladı Almanya'nın neynəməyə artmağına. Və fikir verin. 2009-cu ildə neynəyib? Xətt olaraq. Geç. Fransanın xəttini ötüb keçir, üstəliyir. Və sonda neçə faizə çatır təxminən? 60%. Bir cümlənin içərisində verib. Yəni gəldi buna examiner. 5 bal verəcək. Ha? Versə, yəni insafsız olar qəs. Ciddi deyirəm. Verməz bəncə. Qəs cavabınız oldu. Deməli, birinci ildə neçə faizdən başladıqlarını bir üzr istəyirəm, verirsiniz. Daha sonra isə bir-bir başlayıb onları izah edirsiniz. Və hər il verilməyəcək. Məsələn, Almanya fikir, üzr istəyirəm, Britaniya fikir verin. Burada deyir ki, 2007-də 40-a çatdı. 2009-a qədər eyni qaldı. Baxın qəs bir dənə buna. Gəldi neçə oldu qəs? 2007-də 40% və 2009-a qədər eyni qaldı. Amma bəzən tələbələr sağ olsunlar. Bu hissə var ha qəs. Baba görürsünüz bu hissə. Bunu yola verirlər. Elə başlayırlar ki, yavaş yavaş qalxdı. Məsələn sonda buna. Yox qəs. Fikir verin. Düz xətt kimi gedib də. Düzü mü? Düz xətt. Böyle. Görürsünüz. Yəni bu düz xətti verməlisiniz orada. O da verib ki, neyini deyir? Və 2009-a qədər eyni qalıb. Və 19 11-ci illərdə nə baş verib? Sürətli artım. Artım oldu. Və bu ifadədir, guys. Bunların hamısını yadda saxlayın. Xahiş edirəm sizdən. Artı dərəcə. Aha. Və deyir, tədrici artımdan 60%-ə qədər çatıb 2015-ci ildə. Guys, bunların qəbul elədiyiz izahlarını. Bəli. Məncə çox gözəl izahlayıblar. Sonra da Fransanı göstərir. Fransa'da bana hemşire dediğim gibi birinci ilde neyse faiz olduğunu neyinir? Verir. Ve hatta bakın buradaki cümle var. De, baba bu cümle. Bu cümle müqayisəydi. Görürsünüz bunu. Bu cümle var idi. Görürsünüz bunu qayisə. Bu cümle müqayisəydi. Yaxşı mı? Burada da həmçinin de Fransa'nın 50 faiz olduğunu ve diğer ülkeler arasında en yüksek rəqəmə sahip olduğunu gösterir. Gördünüz mü? Bu cümleyi deyirəm. Ama deyir ne olub deyir. Şiddetli şekilde düşüb ama deyir 10% artım olub. Bak bu ifadeler var ha guys. Baba bu ifadeler. Bu ifadeleri ben birinci dersimiz gösterdim ya bak size birinci ders. Birinci derste hamısını vermişim guys. 10% artma olup ama değil Fransa'nın reyti yine de periyod dersinde en aşağılardaydı. Bəli. Aydın oldu. Bəli. Sen ne diyorsun? Qayt səhətində öcə. Xeyr, müəllim. Allah sizi qorusun. İndi mənim yanımda bunu praktik eləyəcəksiniz. İndi qrupa atıram bunu.
Deməli, bu introduction-dan overall-u yazacaqsınız. Bir yerdə yoxlayacaqsınız. Yaxşı. Siz bunu yazınca mən də yenidən link atıram. Okey mi? Atıram qrupa. Okey. Yes. Göndərəm, guys.